arasında bu üsulu yola oynaqda fikirən bilirsin, daha sonra suallara keçərik. Buyurun. Buyurun. Deməli, istədiyimiz komissiyonla oynamaq bilmədik. Biraz hava şəraiti. Yani birinci sahib, ikinci sahibinin fərqli oydu. Örneğin əlavələr idi. Əvvəla maç komandası Hesab Tecevi olan anda evde oynuyordu. Məcburdur bizim eləsin. Və bizim çox təsirlər olsun ki, istər müdafiədən, istər də yarın müdafiədən gələn durdular. Göyünün göndərilmiş. Bu da hava şəraiti ilə bir olaraq heç sürə alınmazdı. Halbuki məş-məş tapışırmışdım ki, nəyin vasitə olunsun, yerdə qısa basın. Bir də gördünüz ki, 15-20 dəqiqə qalmış, istəyirdim ki, baba yatır və küsü saxlan olsun. Zahidim onu verdiyim ki, yatırdım. Zahidim onu verdiyim ki, sıxdı, heç bir şey deyə bilmədi, vəzəmə aldı. Çoxlar məni qınayırlar ki, böyücə hacibərdən dəyişmələrdə xəstəyə deyir. Yox, bu günləri dəyişmələri iki başı qoyunu qaldıra da bilər, sındırır. Və iki verilirsə, yəni, mən çox ehtiyat elədiyim şey baş verdi. Yəni, o oyundan əvvəl də mərkəz müdafiəsi Erdin Müsaliyə tapışırmışdım. Pena. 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 Apriceniyada Balaboy çox güclü oynayır. Və elədi. Yəni, hocam. Ola bilər. Erdin Müsaliyənin təcrübəsi sağlar. Ola bilər. Evliyim sadece bir anlık yattı. Ancak bundan böyle Semer'de bir harç oturdu. Yani bu maçta oynasak da maç olumlu bizim için Semer maçı sahibi. Şimdi bu sabah nöbet oyunları ne Semer gözleyecek yolumuzdan devam edeceğiz. Yolumuzdan devam edeceğiz. Birisi ki 18 günlük fasilə başlayır. Bu müddətdə komandan 10 oyuncusu düşərgədə olmayacaq. 8 oyuncumuz bu 21-lərə dəvətdir. 2 oyuncumuz Amiliyə. Heç də deyə bilmərəm. Bilmirə bunlar millilər necə qayıtacaqlar. Çünki yeni başarılıyət. Əgər millini başa düşüləndir. Milli çıxıl oynayır, yəni rəsmi oynayır. Bu 21 Avstriya bu müddətə nəyə spora gedir və mənə bu 21-in məclisləri qərar verə bilərlər ki, verdiyim oyuncuları eyni səviyyədə mənə qaytara biləcəklər. Üstəlik, ayın 30-unda oyunumuz var. Komanda nəzərdə tutub 29-unda, 28-sində qayıtsın. Birisi də tərəfdə, bilmirəm, bu millinin məclisləri bu klublara qarşı yemin almazsızdır. Və ya, dünyanın həmişə demişəm, yeni deyiləm, qabaqca futbol dövlətlərində rəsmi oynayan düşüb qalmışam. Biz də 18 üçün dəfəndəyik. Bu sualı mən üzvünü cavablandıran olsa, mənim ömrüm bu, onun ətəyində namaz qalırdı. Müstəyiz lazım olanları yəmək, araz qalırdı. Hə? Lazım olanları çağırmırlar, araz qalırdı. Hə? Hə? Buyursam. Oyundan yox, oyundan kənardan sual edəcəm. Bayaq Fokusdan danışırdı. Bir müddət əvvəl fikir səsləndirmişdiniz ki, millinin siyasi hazır yarar Fokusun qalır. Amma salonla verdik. Fokus dedi ki, bayağa hazır, çox zarafatçı insan, o zarafatçı bir sikloni deyilən yazırsınız. Bilmək istəyirsiniz, onlar sözləri zarafata deyildiniz, yoxsa həqiqətən səmimi deyildiniz? Hüsam, ne çirkin mühətəm edirsən? Mən sadəcə Fox-un fikirdən münasibətinizi bilmək istəyirəm. Deyiləm.
Geçildi mertemiz. 9 yılda. Ben hayatta, benden seviyorsan adam var. Yapına çıkmasın, ben ne değilim sen? Bunların hamısı ciddidir ve azıt olsa hakikaten. Önlere ben 5 yıl bostanına taş atmıyorum. Öyle suçiler mi değil? Değilim. Hiçbir ölçede 18 yüz borçesi. Sen bu kolundan fiskasını kaldırmak istiyorsan, sen Tüzcüm parkur ile ve Aras Abdullah gibi futbolcu ameliyye devlet alır. Bundan cevaplanacak. Niye? Ya o sağlık verdi, dedi nezerindedir. Ne nezerindedir? Aras Abdullah. Demeli bu bizim hamımız ahbap. Üç yıldır edemedim. Torbağa kuruyacağım, hala bu kalmak bir şey var. Sağlar yoksa gidin şu an. Hani siz demiştiniz, hani geçen Avrupa'yı görmüştüm ben, Bahar'da Nasim olma olsaydı, ben iki yüzümsüyle doğum yani. Bahar'ın nasıl o seviyede, o derecede zayıftı ki bu oyunda olmasa evvel etmeye mi veyahut da ki ikinci yüzünü kaldırmak için bıraktı. Canım ben çok isterdim ki, dünden sen Bahar'ın Nasim olun, topun da oynar da oynamak abi. Ters Bahar. Yani ben çok çalışırım bunu kaytarım. Çünkü bu oyunları ben cisset bırak, bana hava suçluyum lazım. Bahadır nasıl olsun, tersler olsun ki, kaide değilmiş. Yani dünenleri, Bahadır nasıl olsun, dubulda oyunda, ben bakandan sonra, inan bana, biraz yüreğim ağrıdı, biraz tersler çizdi. Çok tersler olsun ki, ben Bahadır öz formasından çok uzadı. Ve burada tam mesulet onun belki kurmasına çekmeye uzunluktan bakmaz. Minimum 2 ay. Minimum. Yani kabaktaki toplanışı beslemedi. Yok. Boş vakları orada istifade edin. Bahadır yanına çıkmasın. Ben öyle bir zedeyle kariyerimde, yani ki Mersi kariyerimde rastlaşmışam. Zeyn Sultan. O binle gayet. Bir de gayet Bahadır yine diyelim. Biraz olabilir ki özüne karşı tarafkarlık ediyor. Ve biraz tez var. Ona göre de böyle tersifler olsun ki ben içeridirse müdafiye çeşmedim. Çıkarttım yerine playmaker çektirdim. Ben de uzan sıkmasam. Çok tersifler olsun ki bir sıra futbolcular özünden de mesulet tercihlerinden. Yakin ki tercih ettirerek başa düşerler. Yolumuzdan da bakmıyor.